Çok hürmetli talebeler, bizim bugünkü mevzumuz çıkarma sanayisinde emek hijyenası meselelerine hasr olunur. Mevzumuz göründüğü kimi neft istihsalına, neft sanayisine, neftle alakadar işleyen insanların sağlamlık vaziyetine hasr olunur. Ona göre biz ilk nöbette neftin istifade olunma sahasını, onun tarihi barisinde müeyyen malumatlar sizi tanış etmek istedim. Neftin istifade sahası hala kadim zamanlardan beri çok geniş sahali olmuştur. Bir ki, nefti kara kızıl, mayı kızıl, yerin kanı adlandırmışlar ve bütün bunlar neftin çok geniş miqyasda tətbiq sahalarını karakterize etmek edir. Neft, başka adlandırma petrolyum, dağ yağı, yaxud asfalt, dağ qatranı, bütün bu adlarla adlandırırlar ki, bunlar bizim eradan əvvəl 4000, 6000 il əvvəl belə müxtəlif sahələrdə, əsasən məişətdə, təbabətdə, baytarlıqda, hərbi sahədə, hərbi işlərdə istifadə edilmişdir. Hələ 15-ci əsrin ortalarında yanacaqsız alov möcüzə kimi qəbul edilərək ona sitayiş olunmuş və bugün də ən qədim ibadətxana kimi tanıdığımız Bakıdan 30 kilometr aralıqda yerləşən Suraxanındakı ateşgah sitayiş yeri hal-hazırda da məşhur olaraq qalmaqdadır. Bunun üçün demək İlk növbədə bizə lazımdır Azərbaycanda neft sənayesinin inkişafı məsələsini barəsində müəyyən məlumatlar verim. Azərbaycanda məlumdur ki, neft sənayesi 20-ci əsrin əvvəllərindən başlayaraq inkişaf etməklə yanaşı, həm də Azərbaycan Respublikasının iqtisadi qüdrətinin, iqtisadiyyatında əhəmiyyətli rol oynamışdır. Neft sənayesi əsasən qədimdən Bakı şəhərinin ətrafında formalaşmışdır, cəmləşib. Ölkədə əsl neft umu 19-cu əsrin sonu 20-ci əsrin əvvəllərinə təsadüf edir. Həmin dövrdə Rothschild və Nobel qardaşları eləcə də Rusiya imperiyasının neft sənayesi Bakı nefti sayəsində inkişaf etmişdir. Və bu xarici şirkətlər bunlar demək Azərbaycana yeni texnologiya gətirmiş və həmin texnologiyalarının sənaye miqyasında nefti çıxarmağa başlamışlar. Sonraki eseri dönəmində neft yataqlarının işlənməsinə, hasilatı məsələlərinə Moskvada əyləşən demək partiya funksionerləri rəhbərlik etmişlər. Yalnız 1990-cı illərin əvvəllərində, yəni əsasən 90-91-ci ildən, yəni Azərbaycan müstəqillik qazandıqdan sonra Azərbaycanlılar öz təbii ehtiyatlarına, öz tərbiyi sərvətlərinə sahib çıxa bilmişdilər. Qeyd etmək lazım ki, neft eseri xalqlarının da, o cümlədən 2-ci Dünya Müharibəsində Azərbaycandan çox-çox uzaqda şimal-qərb regionlarında başlanan demək müharibədə mühüm rol oynamışdır. Yəni, Hitler neftlə zəngil olan Bakını zəbt etməyi özünün əsas ümdə məqsədlərindən biri hesab etmişdir. 1941-ci ildə Azərbaycanda cəmi 23,5 milyon ton neft çıxarılırdı ki, bu da bütün Sovet İttifaqında çıxarılan neftin təxminən 71,4%-ni təşkil edir. Yəni, bu çox böyük rəqəm idi. Beləliklə, Bakı nefti SSR-nin 2-ci Dünya Müharibəsində
galibiyetini temin etmiştir. Ve faşizm üzerinde galibe için Azerbaycan'ın ettiğini hiçbir diğer respublikalar etmemiştir. Kırkıncı illerde esirde çıkarılan 33 milyon ton neftin 23,5% demek Azerbaycan'ın payına düşmüştür. Bundan sonra biz 1946 yılında Azerbaycan'da Gürkan yatağında açık denizde kazma işleri aparılması için ilk iri bloklu özül kuraştırılmıştır. 49. yılda Bakı'da deniz neft gaz elmi tədqiqat institutu, lahiyyə institutu açılmış ve denizde hidrotexniki qurğuların lahiyyələşdirilməsinə başlanılmıştır. Bundan sonra əsas demək inkişaf 49. yılda Bakı'da deniz neft gaz bunu demək bu barədə məlumat verdim. Bundan sonra 1993 yılda Azer Neft Yanacak Neft Emalı Zavodunda, indiki Heydər Əliyev Zavodunda, Bakı Neft Emalı Zavodu da adlanır bu. Burada katalitik cracking qurğusu istifadəyə verilmiştir. Bu qurğudan sonra hasilat xeyli artmış ve neftin keyfiyyəti yaxşılaşmışdır. Sonra 1994 yılın sentyabr ayının 20'sinde Qərb neft şirketleriyle bağlanmış neft sazişi müstəqil Azərbaycan Respublikasının yeni tarixində büyük rol oynuyor. Burada əsrin müqaviləsi deyilən müqavilə əsasında Azəri Çınax, Azəri Çıraq, Günəşli neft yataqlarında hasil olan neftin dünyanın 11 ən böyük iri şirkəti pay şəklində bölüşdürülməsinə səbəb oldu. Azərbaycanın burada 20% payı olmuşdur ki, bu da demək digər payçılardan nisbətən yüksək olmuşdur. Bundan sonra 97-ci ildə Bakı Novorossiysk Şimal İxrac Kəməri, 99-cu ildə Bakı Subsa Qərb İxracı Boru Kəməri istifadəyə verilir. Həm də 99-cu ildə Bakı Tbilisi Ceyhan əsas İxrac Kəməri ilə nəql edilməsi üçün demək müqavilə imzalanmışdır. Burada demək Azərbaycan Respublikasının prezidenti Heydər Əliyev, Gürcistan ve Türkiye prezidentleri burada iştirak etmiştir. 99. yılda 29 dekabrda Azerbaycan Respublikası'nın Dövlət Neft Fondu təsis edilir. 21. əsrdə, demek 2006. yılda Şahdəniz yatağında ilk gaz alınmış ve həmin ildə həm də Bakı Tiflis Ceyhan Neft Kəməri də işə düşmüştür. Və beləliklə xronoloji olaraq Azərbaycanda neftin son illərdəki inkişafına biz nəzər yetirdik. Bununla yanaşı bizim üçün maraqlıdır ki, neft çox qədimdən istifadə olunmaqdadır. Qeyd etdiyim kimi bu müxtəlif sahələrdə, məişətdə, təbabətdə, baytarlıqdə, hərbdə və müxtəlif yerlərdə neftdən istifadə olunmağa başlamışdır. Siz burada neft qurğularını görürsünüz. Azərbaycanda demək neft mədənlərinin və qaz yataqlarının kəşfində SSR dönəmində Qubkinin böyük xidmətləri olmuş, yəni 1871-ci ildən etibaren Abşeron Yarımadasında Balakanı, Sabunçi, Ramanı neft mədənləri məşhur olmuş və sonralar dənizdən, Xəzər dənizindən neft çıxırmağa başlamışlar. Bundan sonra bu sənaye sahəsi inkişaf edərək
Neft Taşları, Qum Adası, 28 May, Bahar, Sangaçal vs. neft mədənləri aşkar edilmişdir. Hal-hazırda xarici firmaların köməyi ilə Respublikanın neft mütəxəssisləri tərəfindən yeni-yeni neft mədənləri kəşf olunur. Kəşf olunur və Azəri Çıraq, Günəşli, Şahdəniz, Qarabağ və neft mədənlərindən uzun illər ərzində müqavilə müddəti, demək 30 illik müqavilə müddətində çox böyük həcmdə 40-50-60 milyard barel neft çıxarılması demək, planlaşdırılır. Neft ölkəmizdə həm quruda, həm də dənizdə çıxarılmışdır. Yəni, quruda və dənizdə neftin çıxarılması texnologiyası bunlar işlənilib hazırlanmışdır. Neft və qaz əsas energetik xam malın 60%-dən çoxlu təşkil edir. Hal-hazırda neft və qaz ehtiyatlarının qurudan və dənizdən çıxarılması geniş istifadə olunur. Həm quruda, həm də dənizdə neft mədənlərində müxtəlif neftin çıxarılması müxtəlif dərinliklərdə, dərinliyə malik olan quyularda çıxarılır. Bu zaman neftlə yanaşı daimi olaraq neftli qazda çıxarılır. Yəni bu həm də su ilə birlikdə çıxarılır. Yəni neft laylarının altında həmişə qaz yataqları olur və neftin çıxarılması zamanı neftlə yanaşı qazda çıxarılmaqdadır. Qaz çox böyük təzyiq altında neftin alt qatında yerləşir və qismən olaraq onda həll olmuş şəkildə olur. Su isə ən aşağı qatlarla laylarda yerləşmiş olur. Neft və qaz mədənlərinin kəşfiyyatı bir sıra xüsusiyyətləri ilə fərqlənir. Onlara ayrı-ayrı sahələrdə aparılan geoloji, geofiziki, geokimyəvi işlər aiddir ki, bu zaman qazma işləri bu geoloji kəşfiyyat işlərindən sonra neft yerləri müəyyənləşdirdikdən sonra quyu qazma işlərinə başlanılır və neft çıxarılması üçün birinci quyu qazılır. Quyuların qazılması zamanı bu neft müxtəlif dərinliklərdən çıxa bilər. Belə ki, tutaq ki, 5000 metr dərinlikdən neftin demək, çıxarılması həyata keçirilir. Neft və qazın çıxarılmasında dediyim kimi kəşfiyyat işləri aparıldıqdan sonra qazma işlərində demək ən vacib işlərdən biri qazmaçı briqadalarının işləridir ki, bunlar birinci növbədə quyuları qazarkən bunlar işə başlayırlar. Briqada şəklində bax qazmaçı briqadası adlanır. Bunlar qazmaçılar və bunlar qazma işlərini həyata keçirirlər neftin çıxarılması üçün. Odur ki, neft çıxarmada əsas peşə sahiblərindən biri qazmaçılar hesab olunur. Və ədəbiyyatda da qazmaçıların işi demək xüsusi özünə məxsus ağırlıq və gərginliyə malikdir və özünə məxsus demək şərəfli bir peşə kimi qiymətləndirilir. Qazma işləri qazma qurğuları ilə həyata keçirilir. Bu mürəkkəb qurğu olub onun əsas elementlərindən biri hündürlüyü 41-53 metr olan qazma qurğudur. Qurğun üzərində qazıcı boru ilə demək aşağı quyuya enmək və qalxmaq olur. Yəni bu bir sistem şəklidir. Addımlayan mərdivan, işıqlandırıcı lampalar, quraşdırıcılar, bütün bunların hamısı bu sistemdə tənzimlənir. Yəni mütləq o növbələrlə hətta demək ayrı-ayrı növbələrdə gecə vaxtlarında da bu işlər yerinə yetirildiyi üçün mütləq şəkildə onların digər ləvazimatlarla, alətlərlə, qurğularla tənzimlənməsi kimi həm də işıqlandırıcı qurğularla da tənzimlənməlidir ki, iş dayanmasın. Qazma sahəsinin onun
gireceğinde kapsında, Nahat Belediye kapsında kabul edici körpü ve diğer demek aletleri yığmaktan ötürü rehler yerleştirilir. Ve xüsusi otaqlarda qazma işlerinin hayata geçirilmesi için elektrik mühərrikleri, oradaki qazılmış yerlerden sorucu müəyyən o müayyeleri, qatırları, sorma torpaq qatını və ilaxıra çıxartmaqdan ötərin nasoslar və digər başqa dizil elektrostansiyaları və s. lazımlı avadanlıqlar quraşdırılır. Qeyd etmək lazımdır ki, hal-hazırda Azərbaycanda demək ən dərin quyu 15 min metr dərinliyindədir. Bu da saatlada qazılmışdır. Bundan başqa dünyanın başqa yerlərində də belə dərin quyulara rast gəlinir. Onlardan 3-ü Amerika Birləşmiş Ştatlarındadır. Onların dərinliyi 9500 metr. Biri Kanada'da, biri də Kuril adalarındadır ki, onların dərinliyi 11 min metr təşkil edir. Yəni, göründüyü kimi, bax, bu Azərbaycandakı saatlıqda qazılmış neft quyusunun dərinliyi 15 min metr təşkil edir. Bax, bu gördüyünüz kimi qazma qurğularıdır. Bunlar, bax, bunlar göründüyü kimi Heydər Əliyev adına qazma qurğusudur ki, bax, bunlar nəhəng bir maşın mexanizmidir. Hal-hazırda turbin və rotor fırlanması üsulu ilə qazma qaydaları qəbul olunmuşdur. Yəni, bu daha müasirdir. Alətin fırlanması ilə üzərində bərk edilmiş boruların işi təmin edilir və istənilən dərinlikdə quyunun qazılmasına nail olunur. Bundan başqa neftin fontan üsulu ilə çıxarılması da mövcuddur. Tətbiq olunan üsullardan biri budur. Qazma üzrə bütün işlər qazma briqadası, bütün işləri qazma briqadası yerinə yetirir. Bunlara da demək qazma ustası başçılıq edir. İşlər sutkada 4 növbə ərzində aparılır. Yəni hər növbədə 3-4 qazma köməkçisi və qazma ustası. Onlar çox ciddi şəkildə öz vəzifə borçlarını yerinə yetirirlər və qazma işləri tamamlandıqdan sonra əlavə müayinə aparmaqla oradakı şualanmanın vəziyyəti öyrənilir. Tutaq ki, qamma şualanması. Bildiyimiz kimi, dərin quyularda mütləq demək, şualanma mövcud olur. Yəni, bu iyonlaşdırıcı şualar da ola bilər. Əsasən, iyonlaşdırıcı şualar ola bilir. Və bu zaman mütləq şəkildə o geofizika idarələri, onların işçiləri şualanma işlərini öyrənirlər, vəziyyətini və yəni xaricidən kobalt izotopları, neytronların mənbəyi olaraq protonium və berilyum qarşığı təhlükəsinin olması barəsində baxdılar, geofiziklər müəyyən məlumatlar əldə edirlər. Ha belə həmin maddələrin demək neytronları müəyyənləşdirilir və dövrədən keçən kalonlar dəqiqləşdirilir və yaxın laylardan keçən neft qaz təhlükəsi olan yerlər açılır. Sonra neft və qazın axıb quyuya gəlməsi təmin edilməklə istifadə edilməyə başlanılır. Laylarda kifayət qədər təzyiq yaradılması hesabına neft yuxarı qaldırılır və neft daşıyıcı sistemə verilir. Neftin belə fontan üsulu ilə çıxarılması iqtisadi cəhətdən səmərəli hesab olunur və mədənlərin aşkar edilməsində də demək istifadə edilir. Neftin bundan başqa kompressiya üsulu ilə də çıxarılması mövcuddur. Neftin kompressiya üsulu ilə çıxarılması əsasən zəif təzyiqli laylarda istifadə olunur. Belə üsul sıxılmış qazın qalxan kalonlarla istifadə olunan kalonların divarları arasında hərəkət edirsinə əsaslanır. Yəni bu da qaz liftli və yaxud və ya adi havadan istifadə edilirsə aeroliftli üsul adlanır. Yəni bu metodikalardır, iş metodikaları. Aşağı təzyiqlə neftin çıxarılması ştanklı nasoslarla həyata keçirilir. Bu zaman dəzgah mancanaqlar deyirlər ki və yaxud birbaşa quyuya indirilən
o nasoslar vasitəsindən bak belə mərkəzə qaçan nasoslar, sentrabir deyirlər Ruslar ona, bak bu nasosların vasitəsindən həyata keçirir. Neftin çıxarılmasında layların məhsuldarlığını artırmaq üçün müxtəlif üsullardan istifadə etməklə layların keçiriciliyini, onun yəni hidro keçiriciliyini artırmaq məqsədilə onların turşularla, qələvlərlə və başqa raketlərlə işlənməsi aparılır. Mədən qurğuları və cihazların xüsusi peşə sahibləri olan operatorlar xidmət göstərir və onlar əsasən açıq meydançalarda yerləşdirilir. Bu zaman xidmət göstərən həmin operatorlar müntəzəm olaraq qurğuların işinə nəzarət edir. Yəni onların işin funksiyası, onların vəzifəsi həmin qurğuların işinə nəzarət etməkdən, operator olaraq qurğuların işinə nəzarət etməkdən ibarətdir. Dəniz quyuları, yəni dənizdə çıxarılan, dənizdə də həmin üsul həyata keçirilir. Burada dəniz quyuları dənizin dibində yerləşdirilən dirəklərin üzərində qurulur. Yəni burada estakadalar qurulur və bu dəniz səviyyəsindən 6-8 metr yuxarıda olur. Bu su strukturunda hissələr bir-biri ilə metal birləşmələrlə, metal konstruksiya birləşmələri ilə əlaqələndirilir və dənizdə quraşdırılan əsaslar əsasən ayrı-ayrı cəm şəkilli estakadalardan ibarət olurlar ki, stasionar əsaslar üzərində qurulmuş bax bu estakadalar suyun 25-30 metr dərinliyində yerləşdirilir və belə süni adalar iri bloklarla tənzimlənir, düzəldilir və bu prinsipçə düzəldilmiş Azərbaycandakı neft daşları həmin əsaslarla quraşdırılmışdır. Bax, burada neft daşlarının şəklini siz görürsünüz. Estakadalar mədələrlə sahili birləşdirir. Estakadanın yan tərəflərində piyadalar üçün, orta hissəsində nəqliyyat vasitələri üçün istifadə olunur. Keçid var, yol var. Dənizdə estakadalar üzərində mədəni məişət obyektləri, yaşayış məntəqələri tikilmişdir. Dərinlik artdıqca üzən əsaslardan, yəni o xüsusi quraşdırılmış əsaslardan, o cümlədən üzərində qazma qurğuları quraşdırılmış gəmilərdən də istifadə edilir. Dayaqlar üzərində qazma qurğuları, istehsalat və məişət otaqları quraşdırılır. Belə sərbəst özül və əsaslara malik olan oxşar tipli qurğulara, misal olaraq, şelf 1 və şelf 2-ni göstərmək olar. Yəni, şelf 1 və şelf 2 ən müasir texnologiyalardan biridir. Əlbəttə, neft daşlarının müqayisə olunmayan dərəcədə yeni bir müasir texnologiyadır. Neft və qazın uzaq məsafələrə daşınması məsələsi ən vacib məsələlərdir. Yəni, nefti çıxartdıqdan sonra əsas məqsəd onun lazımı yerlərə çatdırıb da onun xalq təsərrüfatının müxtəlif sahələrində tətbiq olunması üçün göndərilir. O cümlədən digər ölkələrə də ixrac olunur. Avropanın bir çox kompaniya və firmaları bu məsələdə neftin daşınmasında iştirak edir. Neft və qazın borularla uzaq məsafələrə daşınması üçün mərkəzi kəmərlərdən istifadə edilir ki, onlar da aşağıdakı hissələrdən ibarətdir. Məsələn, xüsusi kəmərlər, nasos stansiyaları, rabitə vasitələri və neft doldurma stansiyaları vardır. Qaz kəmərləri böyük diametrli borulardan ibarətdir. Nəhəng mərkəzi neft və qaz kəmərləri müxtəlif ölkələri, ta ki, Bakı Novoris, Novorossiyski, Supsa, Bakı Ceyhan, Orta Asiya, Qazaxıstan və s. yerləri demək birləşdirir. Bax, burada bunun həmin o kəmərlərin şəkli verilmişdir. Siz ona təsəvvür yaratmaq üçün sizə göstəririk. Neftin nəql edilməsində əsas nəqliyyat növlərindən biri dəmir yolu və su nəqliyyatıdır. Dəmir yolu və
yoluyla neft vagonlarla, sisternlerle taşınır. Su nəqliyyatıyla ise gemilerde tankerlerin vasitəsilə neftin boşaltılması için sahiller, yüzen nasos stansiyaları, rezervuarlar, kəmərlər nəzərdə tutulur. Yəni bunlardan istifadə edilir. Bax, burada onların şəkilləri görülür. Gördüyünüz gibi bax, neft taşlarının belə yerleri var. Neftin xüsusiyyətlərinə gəldikdə, neft və qaz təbii ki, üzvü, tərkibli, bitki və heyvan mənşəlidir bunlar. Bunlar dərin dəyişikliklərə, çevrilmələrə məruz qalaraq nəticədə yataqlara mələ gətirmiş və bunların yanma qabiliyyətinə malikdirlər. Kimyəvi cəhətdən neft mürəkkəb əsasən karbohidrogenlərdən ibarətdir və bu karbohidrogen karbon birləşmələrindən ibarət olmaqla aşağıdakı əsas elementlər tərkibində vardır. Bunlar karbon 84-87%, hidrogen 12-14%, oksigen və kükürt 1-2% təşkil edir. Kükürtün miqdarı bəzən neftin tərkibində müxtəlif olur və buna görə də neftin keyfiyyəti müəyyənləşir. Tutaq ki, kükürtün miqdarı 3%-dən 8%-ə qədər ola bilər. 8%-dən ola bilər. Az kükürtlü neft daha keyfiyyətli neft hesab olunur. Neftin tərkibi daimi olmayıb, çıxarılma yerindən asılı olaraq müxtəlif olur. Bu, karbohidrogenlərin homoloji sırası neftin tərkibini təşkil edir. Neftin əsas hissəsi 3 qrup karbohidrogenlərdən ibarətdir. Bunlar metanlı, naftelli və aromatik karbohidrogenlərdir. Bütün neftlərin tərkibində dediyim kimi kükürt müxtəlif miqdarda olur. Məsələn, Bakı nefti az kükürtlüdür. Bundan başqa Qrozunlu nefti də az kükürtlü hesab olunur. Başqırdıstan, Tataristan, Qazaxıstan neftlərində kükürtün miqdarı 3-8%-ə qədər təşkil edir. Çox, hətta ondan da çox olur. Kükürtlü neftləri çıxarar və emal edərkən havaya hidrogen sulfid, merkaptanlar və s. maddələr daxil olur ki, bu da kəskin və xroniki zəhərlənmələrə səbəb olurlar. Yəni, işçilər həmin kimyəvi maddələrin təsir, toksiki təsirinə məruz qalır. Neftin xüsusi çəkisi əksər hallarda 0,85 və 0,90 təşkil edir. Çox nadir hallarda bu vahiddən yüksək olur. Neftin xüsusi çəkisi nə qədər az olarsa, neft məhsulları daha çox uçucu olurlar. Bu da onların istehsalat prosesində inqalasyon yolla zəhərlənmə ehtimalı əmsalını artırmış olur. Neftdən ayrılan buxar və qazların havadan ağır olmasına görə, o ağır olduğu üçün bunlar əsasən çökəkliklərdə, çuxurlarda, xəndəklərdə və s. toplanaraq bəzən partlayış təhlükəsi də yarada bilər. Uzun müddətli müayinələrlə müəyyən edilmişdir ki, doymuş karbohidrogenlər güclü narkotik təsirə malikdirlər. Molekulunda karbon atomunun artması onların suda və qanda həll olması azalır və nəticədə onların narkotik təsir gücü artır. Yəni neftin tərkibindən asılı olaraq onunla işləyən insanlar onun tərkibində olan bu kimyəvi maddələr toksik işçi orqanizminə hava vasitəsilə inqalasyon yolla zəhərlənmək və toksiki təsir göstərmək qabiliyyətinə malikdirlər. Tərkibində aromatik karbohidrogen məhsullarının qarışığı neftin toksikliyini artırır. Karbohidrogenlərin tərkibində digər qazların da orqanizmə daxil olma imkanı yaranır. Məsələn, metan qazı, etan və eləxirə bütün bunlar demək metan 40-75%, etan 10-20% ola bilər. Az kükürtlü neftin toksikliyi onun tərkibindəki üçüncü karbohidrogen fraksiyalarından asılıdır.
Olabilir neftin terkibinde daha toksik tersir maddeler olsun. Ancak onlar az suç olduğuna göre demek o kadar da toksik terke karakter kesip etmesin. Ancak o maddeler tehlikelidir. Lakin onlar daha uçucu durdular. Havada gazlar ve buharlar şeklinde yüksek uçuculuk kabiliyetine malik olduğu için ingalasyon yolundan organizma daxil olma ihtimali büyüktür ve ingalasyon yolunun zehirlenme ihtimalinin artık olmasının önüne kadar ve böyle esasen aromatik karbohidrogenlerle karbohidrogenler az olan neft özünün təsirine göre bunlar təxminen benzola oxşar təsir göstərir. Belə neftlə təmasda olan, onlar dəri ilə təmasda olduqda dəridə dermatitlər, follikulitlər və ekzema inkişaf edə bilər. Kükürtlü neft dərini zədələyə bilir. Tamlığını itirməmiş dəridən sorula bilir və bu zaman qıcıqlanma, iltihabı proseslər və bacıqların əmələ gəlməsi müşahidə edilir. Neft şırnağı müəyyən təzyiqlə dəriyə təsir edərsə, bu zaman legmona, dəraltı toxmaların demək iltihabı və digər təsirlər müşahidə edilə bilər. Doymamış neftin tərkibində heterosiklik birləşmələr yüksək faiz təşkil edə bilər ki, bu 1,5%-dən 20%-ə qədər ola bilir ki, bu zaman belə tərkibə malik olan neft orqanizm onların demək kanserogen aktivliyi onların təsirində kanserogen aktivlik müşahidə edilir. Dənizdə və quruda işləyən neftçilərin əməyinin gigiyenin karakteristikasına gəldikdə neft çıxarma sənayesinin əsas karakter xüsusiyyətləri demək bütün peşə sahiblərinin işlərinin müxtəlif fəsillərdə il boyu açıq səma altında işləməlidir. Yəni onlar bütün işlərini bütün fəsillərdə açıq səma altında apardıqları üçün iqlim şəraitindən asılı olaraq onlarda demək bütün havanın mikroiqlim göstəricilərinin təsirinə, müxtəlif atmosfer təzyiqinin təsirinə, digər fövqəladə hallar demək neft çıxarma sənayesində aparıcı peşələrə qazmaçılar, qazmaçı köməkçiləri, neft və qaz çıxarma operatorları, qaldırıcı mexanizmi maşinistləri, çilingərlər, təmirçilər və s. 40-dan artıq belə peşələr vardır ki, bunlar quyuların yeraltı və əsaslı təmir işlərini yerinə yetirərkən il boyu qış aylarında, küləkli havada və s. açıq hava şəraitində bütün demək bu xarici amillərin zərərli təsirlərindən məruz qalmalı olurlar. Və burada neftçilərin şəklini görürsünüz. Qazmaçılar və inşaatçılar öz vəzifə borçlarını yerinə yetirərkən məcburi bədən vəziyyətlərində istehsalat əməliyyatlarını yerinə yetirməli olurlar. Bunlar dəniz üzərində işin xüsusiyyətlərində nasıl olaraq müxtəlif pozalarda işləməyə məcbur qalırlar. Tutaq ki, oturaq vəziyyətdə, bükülmüş vəziyyətdə, sonra dizi üstdə, əyilərək, ayaq üstündə və s. riskli, təhlükəli bir əmək şəraitində işləməli olurlar. Dənizin dibində seismik gərginliklər, vulkan püskürməsi, qəflətli dəniz qasırğalarının olması qəza hallarının əmələ gəlməsinə səbəb olur ki, bu da işçilərin bütün diqqətini qazma və hidrotexniki qurğuların ikincisinə yönətmiş olur. Yəni, insan işləyən bütün işçilər həmin təhlükədən daimi olaraq demək, bunlar qorunmağa çalışırlar. Dənizdən neft çıxarılmasında vacib gigiyenik əhəmiyyət kəsb edən faktorlar mikroiqlim göstəriciləridir. Mən onları adlarını çəkdim. Yəni, qışda aşağı temperatur, nisbi rütubət olması, yüksək güclü küləklərin olması, orqanizmin həddindən çox soyulmasına gətirib çıxarır və bu da nəticə itibarının bir sıra bədənin soyulması nəticəsində soyuq dəyilər xəstəliklərinin artmasına səbəb olur.
Bundan başka istehsalatta neft sanayisinde gaz çıkarılmasında ve neft çıkarılmasında sesküyün seviyesinin artması müşahede edilir ki bu da elektrik ötürücü kurgularında əmələ gəlir. Məsələn, bu zaman səsküyün səviyyəsi 90 desibelə qədər çatır. Bundan başqa dizel mühərriklərin işlənməsi zamanı və müəyyən qurğuların işlənməsi, mühərriklərin işlənməsi zamanı müxtəlif xarakterli küylər xaric olunur ki, yəni müəyyən yüklərin qaldırılıb indirilməsi zamanı küyün səviyyəsi 100 və digər təsir xarakterinə görə bunlar xüsusiyyətinə görə impulslu küylər ola bilər ki, bunlar daha nisbətən təhlükəli küylər adlanır. Yəni, işçi qrupların iş yerlərində yüksək səsküyün zərərli təsirlərinə məruz qalırlar. Neft quyularının istifadəsi zamanı, neft çıxarma və yeraltı təmir zamanı işçi havası zonasına hava mühitinə qaz şəkilli doymuş, doymamış karbohidrogenlər daxil ola bilir ki, bu da demək metan, etan, propan, butan və aşağı temperaturda qaynayan neft fraksiyaları ola bilər ki, tutaq ki, pentan qarışıqları qarışa bilir. Qəza halları zamanı onların konsentrasiyası 10 dəfələrlə arta bilir. Neft mədənlərində neft çıxarılması zamanı həm burada, həm də dəniz şəraitində İşçi havası zonasında karbohidrogenlərin cəmi miqdarı 25-30% hallarda yol verilən həddi ötüb keçir. Və 5 dəfə yol verilən konsentrasiyadan çox olması isə 50-60% hallarda təsadüf edilə bilir. Fəhlələrin iş növbəsində zəhərli maddələrin bu konsentrasiyalara məruz qalması iş növbəsinin təxminən 58,7%-ində mümkün olmuşdur, aşkar olunmuşdur. Yəni, dənizdə karbohidrogenlərin az miqdar konsentrasiyasına 6-20% hallarda təsadüf olunur. Quruda isə, quruda kompresor stansiyası, maşinisti, neft və qazmaçı qaz çıxarma zamanı eyni vaxtda karbohidrogenlərin, karbon oksidinin və tozların yol verilən konsentrasiyadan 2 dəfə yüksək olması qeydə alınmış və işçilər təbii ki, bax belə bu yol verilən səviyyədən yüksək olan tozlanmanın təsirini məhzuqlarlar. Növbə ərzində belə konsentrasiyanın təsirini 90,5% fəhlələr məruz qalınlar. Analoji olaraq dəniz şəraitində karbon oksidinin konsentrasiyası aşağı olur, yol verilən səviyyəyə də çatmır və təxminən 5-12 mg kub metr arasında tərəddüd edir. Göründüyü kimi, quruda zərərli amillərin, zəhərli kimyəvi maddələrin təsirinə görə dənizdəkinə nisbətən az təşkil edir. Qazma qurğularının tikilməsi, təşkili, eləcə də neft və qaz qurğularının təmiri zamanı bir sıra demək dəyişikliklər orqanizmdə əmələ gəlir. Tutaq ki, iş zamanı işçilərdə psixofizioloji faktorlar vacib rol oynayır. Çünki iş fövqəladə şəraitdə yerinə yetirildiyi üçün onların işçilərin psixofizioloji vəziyyətlərində müəyyən dəyişikliklər əmələ gəlir. Bunun əlaqədar olaraq çətin işlərdən biri enmə və qalxma əməliyyatlarıdır. Yəni, qazmaçılar qazma qurğularında növbə ərzində 5000-ə qədər eyni tipli əl hərəkətləri, onların köməkçiləri isə 3000-ə qədər eyni tipli hərəkətləri yerinə yetirməyə məcbur qalırlar. Bu zaman linklərin idarə olunmasında ağır fiziki güc sərf olunur ki, bu zaman 50 kg ağırlığında olan linkləri tənzimləmək lazım gəlir. Bu səbəbdən belə əməliyyatların yerinə yetirilməsi işçi orqanizminin funksional vəziyyətlərində o zaman hətta o cümlədən hərəki analizatorlarında da demək müəyyən təşriklik törədirlər.
Qazma briqadası fəhlələri və qurğuların cari əsaslı təmiri zamanı işləyən fəhlələrdə iş zamanı ürək vurğularının sayı 100 vurğu, dəqiqədə 100 vurğuya, güc sərfi isə 460 vata çatır. Vurğu quraşdırma işçilərini işlərinin yerinə yetirməsi zamanı əsas istehsalat əməliyyatlarında fiziki güc səsli, demək güc əsasən burada üç, həm də səs yaranır, orada güc sərfinə yanaşır, səs yaranır. Bu zaman həmin güc sərfi 380 wattdan 600 watta qədər çatır. Bu da işin ağırlıq və gərginlik göstəricilərinin normalarına müqayisədə demək daha yüksək rəqəm təşkil etdiyini göstərir. Azərbaycan Respublikasının Səhiyyə Nazirliyinin demək keçmiş bizdə əmək higiyenası institutu vardı, Sumqayıtda yerləşən. İndi həmin institutun bir hissəsi Bakıda yerləşir. Bizim mikrobiologiya institutu adından tanıdığımız institut. Və həmin institut fəaliyyət göstərərkən onlar demək əmək higiyenası və peşə xəstəlikləri elmi tədqiqat institutu adlanırdı həmin. Onların məlumatlarına görə istehsalat faktorlarının neftçilərin sağlamlığına təsiri zamanı əsasən kroniki xəstəliklərin çox yayıldığı müşahidə edildiyi qeyd olunur. Belə ki, kroniki xəstəliklər quruda 95.1% təşkil etdiyi halda dənizdə 79.7% göründüyü kimi xeyli azdır. Plus minus 2.33 olmuşdur. Tibbi müayinələrin nəticələrinə görə qan damar xəstəlikləri və digər xəstəliklərin quruda daha çox müşahidə olunması qeydə alınmışdır. Neftçilərin mədə bağırsaq sistemi xəstəlikləri üzrə xəstələnmələri hər 100 nəfərə görə quruda 30.4% plus minus 2 təşkil etdiyi halda dənizdə 17.4% plus minus 1.58% təşkil edir. Bu kimi xəstəliklər kroniki demək qastritlər, mədənin və 12 barmaq bağırsağının koraları, yarası, hepatokolit, sistit, spastik kolit şəklində bunlar xəstəliklər müşahidə olunur. Bununla belə dənizdə işləyən neftçilərdə, quruda işləyən neftçilərə nisbətən onlarda sinir sistemi və hissiyyat üzvləri xəstəlikləri kitabında 2 dəfə çoxdur. O cümlədən tənəffüs orqanları xəstəliklərinin 48% çox olduğu müşahidə edilir. Dəniz şəraitində işləyən neftçilərdə sinir sistemi tərəfindən əmələ gələn dəyişikliklər özünün yuxu pozulması, hiperhidroz, onurğa sütununda yayılmış ağrılar şəklində, polimorf və vegetativ pozğunluqlar, parestiziyaların olması, keyləşmə, qarışqa yerişi hissiyatı, ayaqlarda sancma əlamətləri və s. demək bu kimi şikayətlər müşahidə edilir. Həmin institutun apardığı elmi tədqiqat işlərinin nəticələrinə görə müvəqqəti əmək qabiliyyətini itirilməsi ilə demək ki, xəstələnmə göstəriciləri 16 saylı forma üzrə analiz aparmışdır. Bu zaman həmin analiz göstərmişdir ki, xəstələnmələrin səviyyəsi müxtəlif əmək qabiliyyətini demək, müvəqqət əmək qabiliyyətini itirməklə xəstələnmə göstəricisi neft sənayesi müəssisələrində Respublikanın ümumi orta göstəricisindən yüksəkdir. Bütün bu xəstəliklərin cəmi artımı ayrı-ayrı hadisələr üzrə demək, həmi itirilən əmək günlərinin sayına görə, həmi də hadisələrin sayına görə yüksək rəqəm təşkil edir. Və beləliklə, neft sənayesində işləyən xəstəliklər üzrə hipertoniyadan demək, neft sənayesində işləyənlər xəstəliklər üzrə hipertoniyadan 1.6 dəfə, ürəyin işemik xəstəliyindən 2 dəfə, tənəffüs üzvləri kroniki xəstəliklərindən kəskinləşməsindən 4.7 dəfə, mədə bağırsaq xəstəliklərində yarasından 1.8 dəfə və dəri xəstəliklərindən, o cümlədən sümük əzələt sistemi xəstəliklərindən demək
Onlar 1,8 dəfə əmək qabiliyyətlərini itirmiş olduğu qeydə alınmışdır. Müvəqqəti əmək qabiliyyətini itirməklə xəstələnmələrin strukturunun öyrənməsi zamanı tənəffüs, ürək qan damar sinir sistemi və hissiyyat üzvləri xəstəlikləri, o cümlədən sümük əzələ sistemi xəstəlikləri, sidik cinsiyyət üzvləri və dəri-dəri altı toxumaların xəstəlikləri, bədbəxt hasilər və zədələnmələr xüsusi yer tutur. Neft, qaz çıxarılması sənayesində demək, işçilərin iş stajından asılı olaraq xəstəliyin iş stajı artdıqca xəstələnmə göstəricilərinin faizinin artması müşahidə olunur. Tutaq ki, quruda işləyənlər 5-9 il staja malik olanlar da quruda işləyənlərdə xəstələnmə faizi 15% təşkil etdiyi halda dənizdə işləyənlərdə bu 19.8% olmuşdur. Ancaq iş stajı bir qədər yüksək olan işçilərdə, tutaq ki, 10-14 il olanlarda demək bu quruda işləyənlərdə xəstələnmə göstəricisi 37.5%, dənizdə işləyənlərdə isə 47.2% təşkil etmişdir. İş stajı artdıqca tutaq ki, 15 il olduqda bu həmin göstəricilər uyğun olaraq 47.5% və dənizdə demək 33.33% təşkil etmişdir. Göründüyü kimi ən yüksək xəstələnmə göstəricisi birbaşa olaraq iş stajından asılı olaraq artması müşahidə edilir. Azərbaycan neft çıxarma sənayesində aşkar olunan peşə xəstəlikləri vəkillərin orta yaşına görə demək, əsasən quruda işləyənlər onların 31.2% demək quruda işləyənlərdir. Xəstəliklərin aşkar olunması faizinə görə quruda işləyənlərdə 31.2%, yəni qazmaçılar arasında. Amma dənizdə işləyənlərdə bu faiz bir qədər artıq olmuşdur. Bunlar cəmi demək 32.7% təşkil edir. O cümlədən diaqnozun təyin olunması zamanı işçilərin orta yaşı quruda demək 43.6%, dənizdə isə 44.000-də tutaq ki 12 təşkil etmişdir. Yeraltı əsaslı təmir üzrə operatorların və onların köməkçilərində demək 20, quruda 20, dənizdə 20, o cümlədən diaqnozun təyin olunması zamanı işçilərin orta yaşı demək 45-46% təşkil etmişdir. Bax, beləliklə görünür ki, göstəricilərdən quruda işləyənlərdə xəstələnmə göstəriciləri dəniz şəraitində işləyənlərə nisbətən onların demək nisbətən az olduğu müşahidə olunur. Bundan başqa neftçilərin əmək şəraitinin yaxşılaşdırılması və sağlamlaşdırılması tibbi profilaktika tədbirləri geniş surətdə həyata keçirilir. Neft çıxarma sənayesi şəraitində əsas diqqət istehsalat proseslərinin rasional təşkilinə, neft sənayesi üzrə sanitar qaydalara əməl edilməsinə, texnoloji kompleks məsələlərin yerinə yetirilməsində sanitar gigiyenik və texniki qaydaların gözlənilməsində yönədilməlidir. Qazma işlərində küyün azaldılması, səs küyün azaldılması, vibrasiyanın azaldılması məqsədilə iş meydançalarının reduktor otaqlarından səsin azaldılması məqsədilə demək izalə edilməsi və burada səs yaradan demək sıxılmış qazların buraxılma yerlərində səs uducuların qoyulması, səs əmələ gətirən qurğuların səs izalə edici uducu materiallarla örtülməsi tədbirləri aparılmalıdır. Kabinələr, nasos kompresörlər, stansiyaları və idarə etmə postları səs uducu materiallarla təchiz olunmalıdır. İş yerlərində vibrasiyanın qarşısının alınması üçün yenə də səs küydə olduğu kimi izolə edici materiallarla bütün qurğular təchiz edilməli, vibrasiya uducu amortizatorlar quraşdırılmalıdır, obyektlərin süni işıqlandırılması təmin edilməli və ağır işlərin yüngülləşdirilməsi üçün avtomatlaşdırma və mexanikləşdirmə geniş tətbiq edilməlidir ki,
el ağır el işleri, əməliyyatları sıradan çıxsın və fəhlələrin neftlə təması, birbaşa təması aradan qalxsın. Və beləliklə bununla yanaşı istehsalatda baş verən travmatizmin qarşısının alınması üçün imkan yaranmış olacaqdır. Neft mədənləri ərazisində havanın çirklənməsinin qarşısının alınması məqsədilə qurğuların və kommunikasiyaların hermetikləşdirilməsi, təmir işlərinin yerinə yetirilməsi, yerinə yetirildiyi yerlərdə sorucu ventilyasiya qurğularının yerləşdirilməsi məqsədə uyğundur. Qazma qurğularında, mədən obyektlərində, nasos və kompresor otaqlarında tərkibində çoxlu kükürt olan neft və qaz mədənlərində tənəffüs sisteminin mühafizəsi məqsədilə ələk qazlardan istifadə olunması, fərdi mühafizə vasitələrinin tətbiqi, qəza ventilyasiyası qurğularından, siqnalizasiyası olan avtomatik qaz analizatorları qurğularında quraşdırılması məqsədə uyğun hesab edilir. Qazma işlərinin yüklənmə və boşaltma işlərinin yerinə yetirilməsində yaranan tozlar səthlərin yaranan demək tozlanmanın qarşısının alınması üçün yaş üsulla onların işlənməsi, səthlər dedikdə avadanlıqlar və qurğuların, divarların, stolların və s. bunların səthlərindən söhbət gedir və bunların yaş üsulla silinib təmizlənməsi və bu zaman qazma işlərində qazma məhlullarından istifadə olunması tozlanmanın qarşısını alan kimyəvi reagentlərdən və digər məhlullardan istifadə olunması tozlanmanın qarşısının alınmasında mühüm rol oynayan faktorlardır. Gigiyenik cəhətdən vacib əhəmiyyət kəsb edən məsələlərdən biri tibbi sağlamlaşdırıcı və müalicə profilaktika tədbirləridir. Ona görə də profilaktik tədbirlər çərçivəsində neftlərin əməyinin mühafizəsi məsələlərindən biri sağlam işçi kontingentlərinin düzgün seçilməsi və işçilər arasında qabaqcadan işə daxil edilərkən və dövrü olaraq tibbi müayinələrin aparması mühüm əhəmiyyət kəsb edir. Müasir funksional tədqiqat üsullarından biri tezliyi geniş diapazonda olan audiometriya eşitmə qabiliyyətini yoxlamaq üçün elektrokardiografiya, ezofagogastrodenoskopiya və istifadə edilməklə neftçilər tibbi müayinələrdən keçirildikdə, bax bu müasir avadanlıqlardan istifadə edərkən, onlarda işə daxil olarkən erkən diaqnozun qoyulmasına və onların dispanser müşahidə qrupuna vaxtında demək daxil edilməsinə və sonralar dövrü olaraq həm də ilkin xəstələnmə əlamətlərinin aşkar edilməsi üçün dövrü tibbi müayinələrin keçirilməsinə mühüm demək əhəmiyyət vermək lazım gəlir. Göründüyü kimi burada ulu öndərimiz neft Azərbaycanın ən böyük sərvəti olub, xalqa özü də gələcək nəslə, indiki nəslə deyil, həm də gələcək nəsillərə mənsubdur. Bax belə demək fikrini siz görməkdəsiniz. Çox sağ olun, diqqətinizə görə təşəkkür edirəm.